Salam dostlar, Xocavənd rayonun Tağlar kəndidir. Dostlardan xahiş eləmişdilər çəkin. İnanılmaz bir gözəlliyə malik bir yerdir. Bax, çox gözəl. Dağlar möhtəşəm, hər tərəf meşə. Görün, necə gözəllik var burada. Yuxarıdakı dağların hamısı başı dumandır. Görün necə gözəllik var burada. Allah tüm qardaşlara qismət eləsin. Gəlib görəsiniz, gəzəsiniz. Baxın görün necə gözəl. Dağların hamısı başı duman. Nə hündürlükdədirsə dağlar. Burdan mən özüm durduğum yerdə xeyli hündür yer görürsüz. Amma o ora burdan çox hündürdədir. Bax hamısı duman. Dağların başı hamısı duman. Allah kömək olsun. İnşallah gəlib görərsiniz.